Gördüyünüz kimi Milli Onkoloji Mərkəzinin önündeyim. Tünzalə xanım Əliyevanın yaxınları, onun bacısı görürsünüz ki buradadır və atası. Bəli, onun atasıdır. Axır qəminiz olsun. Sağ olun. Ümumiyyətlə bilirəm ki bu çox böyük bir itkidir, çox böyük bir acıdır. Sağ olun, sağ olun. Onun bacıları yəqin ki sizə xəbər verdilər bunu. Nəvə xəbər aldınız bundan? Burada yolda gələndə xəbər aldım. Ümumiyyətlə o sizin övladınız olub, onunla bağlı yəqin ki ən xoş xatirələr sizdir. Sağ olun. Sağ olun.